adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan. Onların barəsində nələr söyləyir Quran? Ölü demə şəhidə. Quran deyir diridir. Əbədi cənnət əhli seyidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar. Onlar toz şəklində göyə sovrulacaqlar. Digər ki, şəhidlərə izin veriləcəkdi. Şəhid istədiyinə şəfayət edəcəkdi. Necə ki, yurd uğrunda sipər oldu canı ilə, behişt ətirlənəcək şəhidlərin qanı ilə, əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Bəlkə də özündən deyən ən məşhur rejissorlar, ən məşhur operatorlar, ən məşhur senaristlər belə oğlu qələmə alıb yaza bilməzdi o izdihamı. O izdihamı heç kəs heç vaxt qura bilməzdi. O məhəbbətdən yaranmışdı, xalqın sevgisindən. Koymuş ne şekil? O da o. O Amerikan, ne bileyim, əskərlərə oxşuyur. O cür şəkildir. Hüseyin Ağa Sərməz müəllimənin hazırladığı, təklif elədiyi, bütün vətənpərvərli, şəhidlərə aid, milli mənəvi dəyərlərimizə aid, bütün tədbirlərimizin hamısında aparıcı kimi, bayraqlar kimi, öndə gedən cavanımız kimi, Cavanşir, çox işlər görürdü. Bayrağa intiqal, birer birer doğru bulmuş bir adammış istiqlal. Yüreğində bir dileş var, o da doğru kesilsin. O gün olsun bir göy bayraq, Turan üstü açılsın, Qarabağ üstü açılsın. Bir o şiiri deyəndə Xanigül müəllimə necə ağladı. O qədər ağladı, qalxdı ayağa, ağlaya-ağlaya çaldı Cavanşir. Şəkillərində də yazdılar ki, Cavanşir ölməz, vətən qoyulmaz. Həmşə yaşayacaq qəlbimizdə və söz verirəm sənə Cavanşir. Nə qədər sözdə dərs deyəcəm, sənin adını Qüsəyərdə çəkiləcəyəm sinifdə. Hamısı, mən çalışacağım ki, səni kimi şagirdlər yetişdirəm. Mən fəxr edirəm sənə. Gedib onu özüm öldürəcəm. And olsun Allaha. İşdəmə Cavanşir bir Cavanşir ömrü yaşayırmış. Xəbərimiz yox imiş. Bir igid böyüyürmüş. Gözümüzün qabağında bir qəhrəman yetişdirmişik. Ailəsi, müəllimləri, düşdüyü mühit. Orada 2016-cı ildə elə Cavanşir ki, o Şahinlər oyununda qalib qalanda kimi gələn günündə bizim 2016-cı il şəhidimiz, Təbriz şəhid olan məktəbimizin hər şeyi yaxdı. Mən Ceyhan Pəncəliyev. Cavanşirin ilk olaraq hərbi hazırlıq üzrə və qoşun, kəşfiyyat və snayper hazırlığından dərs demişəm. Elə ilk dəfə özü mənə yaxınlaşmışdı, heç bir tanışlıq olmadan. Və mən də birbaşa qəbul edim bunu. Tez bir zamanda demək olar ki, ağla gəlməyən şəkildə
təcrübələnməyə başladı. Keçmiş iş yoldaşlarımla, əvvəlki xüsusi bölmənin əməkdaşlarımla artıq əlaqə yaratmışdı mənim vasitəmlə. Onlardan da canlı-canlı bir çox materialları mənimsəyirdi. Hətta onların da diqqətini cəlb eləmişdi. Nəinki bir-iki nəfər, digər əməkdaşlarımız var ki, yüksək rütbəlilər Cavanşirin belə bir potensialına çatmasında arzulayırlar ki, bunun nə vaxtsa özləri üçün gələcəkdə bir xüsusi təyinatlı qrupa qəbul etsinlər. Və o ki, qaldı bizim buradakı hazırlığımıza, Cavanşir nəinki hərbilikləri yələnirdi. Hətta silahların üzərində bəzi düzəlişləri kəşf edib onları yazırdı. Və təcrübə deyil ki, yaxın müddətdə, tez bir zamanda bizim mülki snayper məktəbində bütün müdavimlərə dərs keçdi. Və orada da bizim həmin snayperin tələbələrinin və müdavimlərinin yaxın bir dostu olan bir iş adamı İspaniyadan məhz bunun bu dərs keçməyini görüb İspaniyadan 3 gün ərzində gəlib çatdı, inanmadığını bildirmişdi mənə. Və mən onu tanış etdim, təqdim elədim. Baxdı, dedi, bu necə ola bilər ki, heç bir hərbidə olmayan bir gənc belə bir snayperin ən çətin bir nişangahını izah edir. Və Cavanşir da gülə-gülə dedi ki, mən bütün günü Ceyhun Gülün evində, yəni axşam saat 7-də gəlirəm, gec saat 12, 1-in yarısı evə gedirəm yatmağa. Ən çox biz snayperi belə təsvir etmişik ki, meşə, səngər, dağ, dərələr. Və gündən bir gecə Cavanşir mənə dedi ki, mən daha yorulmuşam bu səngər, hərbi təlimlərdən, meşəliklərdən. Bəs mənə lazımdır şəhər döyüşlərinin taktikası. Bunu da yazdı. Mən bəzi düzəlişləri etdim. Çünki çox düzəlişləri etmədim ki, özü də biraz özündə düzəliş irəliləş eləsin ki, təcrübəsi artsın. Bu layihəni də yaratdı ki, mülki snayper məktəbində müdavimlərə dərs keçsin, təhsil olsun ki, qismət olmadı, şəhid oldu.